Bəzən olur ki, yaşayıb yaradırsan və fəaliyyətinin çiçəklənən dövründə hansısa xəstəlik o çiçəyi yerli köklü məhv edir. Rejissor Şahin Zəkizadə də ömrünün baharında məhv olan həmin çiçəyin taleyini yaşadı. Uzun sürən xəstəlikdən sonra gənc rejissor fevralın 16-sında dünyasını dəyişdi. Allah rəhmət eləsin. O, ömrünün yaradıcı fəaliyyətinin bəlkə də bir addımlığında həyatla olan bağlarını bir dəfəlik kəsdi. Soyuq yataq onu soyuq məzarın ağuşuna atdı. Tamamlanmamış arzular, bitməmiş sevgi melodiyası rejissor Şahin Zəkizadənin gözlərini bir anda əbədi yumması ilə sona çatdı. Uzun müddətdir qan xərçəngindən əziyyət çəkən Şahinin ölümü onun ailəsini, yaxınlarını, sənət dostlarını, ümumiyyətlə hər kəsi kədərləndirdi. Allah rəhmət eləsin, ailəsinə səbir diləyirəm. Həqiqətən də Şahin gözəl istedadlı insan və gözəl qardaşı idi. Allah balalarına, ailəsinə səbir versin. Bizim ümumiyyətlə küsülüydü açıq və ona görə mən ümumiyyətlə danışmağa sözüm yoxdur. Özümü çox qınıram. Özüm bağışlaya bilmirəm ki, son günlərində mən bilməzdim bu qədər kəskin xəstədir. Hamımız yəni həyatda yaşayırıq və elə bilirik ki, yəni uzun müddət yaşayacaq, amma bilmək olmaz ömrüm sadə bitəsidir. Yəni sağlığımızda elə birbirimizə dəyər versə yaxşıdır, Allah rəhmət eləsin. Fevralın 17-sində yeni Yasamalda yerləşən evindən son mənzilə yola salınan rejissor Şahin Zəkizadə Məştağada Seyidlər qəbristanlığında dəfn olundu. Sən nə biləsən mənim nə kək deyimi, həyatla ölüm arasında dayandım. Qeyd edək ki, Şahin Zəkizadə uzun müddət idi ki, xəstəxanada müalicə alırdı. Müalicəsinin 3-cü mərhələsində halı pisləşən rejissor komaya düşərək dünyasını dəyişdi. Onun ilk evliliyindən bir qızı, hazırki evliliyindən isə bir oğul övladı var.